Xalq yazıçısı Mövlud Süleymanlının Bakıda yaşadığı evdə vida mərasimi keçirilib. Mərasimdə Mədəniyyət Nazirinin Mavini Səadət Yusifova, Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar, Çingiz Abdullayev, xalq şairi Sabir Rüstəmxanlı, mərhumun yaxınları, dostları, mədəniyyət xadimləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Vida mərasimində jurnalistlərə müsahibə verən Yazıçılar Birliyinin sədri Anar Rızayev bildirib ki, indi yaxın dostumla bağlı danışmaq çox çətindir. Onunla bağlı xatirələrimi daha sonra yazacağım. Gözəl yazıcı, gözəl insan, etibarlı dost Mövlud Süleymanını itirdik. Amma onun əsərləri həmişə yaşayacaq, həmişə Azərbaycan xalqının sevimli yazıcısı olaraq qalacaqdır. Allah ona gəni gəni rəhmət eləsin. Yazıcı jurnalist Orxan Fikrətoğlu isə deyib ki, Mövlud Süleymanlının vəfatı Azərbaycan ədəbiyyatı üçün çox ağır itkidir. İctimaiyyət kimi itirdiyini anlamalıdır. Mövlud Süleymanlı Azərbaycan nəsrinin son azmanlarından biriydi. Mifik təfəkkürün, türk düşüncəsinin, türk dilinin Azərbaycanda yaranmasında, yaradılmasında o böyük körpünün üzərindən keçən böyük yazıçılardan biriydi. Onun Yel Əhmədin Bəyliyi, Şeytan, Dəyirman və digər əsərləri düşünürəm ki, hələ yəni mənim bugün rəhbərlik etdiyim kinematografiya sahəsində də istifadə olunacaq. Mövlud Süleymanını tamaşaçılar bəyin uğurlanması filmindən də senarist kimi də tanıyırlar. Ümumiyyətlə bu kalibri, bu çaplı yazıcılar Azərbaycanda təəssüf ki, azalmaqdadır. Düşünürəm, ictimaiyyət kimi itirdiyini anlamalıdır və Mövlud Süleymanının xatirəsi ədəbiyyatda da, ədəbiyyatşünaslıqda da anılacaq. Xalq şairi Sabir Rüstəmxanlı və mərhumun digər sənət dostları da müsahibələrində yazıcının vəfatını həm də Azərbaycan mədəniyyətinin böyük itkisi adlandırıb. Nəslimizin yarpaq tökümü davam edir. Çünki Mövlud ilə bizim bir nəsildəndir, məndən böyük olsa da. Amma əslində yarpaq düşəndə bir ağacdan düşmür ki, bir bağdan gedir, bir fəsildən gedir. Mövlüdün ikisi əslində Azərbaycan təkcə ədəbiyyatının yox, bizim mənəvi həyatımızın, mədəni həyatımızın böyük bir itkisidir. Mövlud Süleymanlı hələ keçən əsrdə, bu əsrdəki, bu 24 ildə yazdıqlarını demirəm, keçən 100 ildə yazdığı roman povestləri ilə Azərbaycan nəsrində və 20-ci yüzyıl Azərbaycan ədəbiyyatında öz yolunu, öz dəstxətini müəyyənləşdirmiş bir qələm adamı idi, bir qələm sahibi idi. Böyük bir itkili ədəbiyyatımız üçün, amma Mövlud Süleymanın adı hər halda Azərbaycan ədəbiyyatında daimi yaşayacaq. Bu ədəbiyyatda iki misrası olan adam belə unudulmur, amma Mövlüdün cil-cil kitabları, şübhəsiz onun adını bizim ədəbiyyat tariximizə həmişəlik yazıb. Çox ağır itkidir ədəbiyyatımız üçün, incə sənətimiz üçün, kinomuz üçün, televiziya üçün. Mövlud uzun illər Azərbaycan radio və televiziyasında sədr müavini işləyib. Mövlud bugünlərdə 55 illik qeyd olunan o məşhur onun bir verilişi var idi radioda. O bulaq verilişi, onu o başlamışdı. Bugünlər onun yübreyiydi və Mövludu mən ekrandan izləyəndə verilişin yübreyini görmədim. Oraya çox təəssüfləndim və ağır acı xəbər gəldi. Mən elə hesab edirəm ki, bugün biz Azərbaycan mədəniyyətinin, Azərbaycan ədəbiyyatının ən maraqlı nasirlərindən birinə dalaşırıq və Mövlud Süleymanının köç romanı vaxtilə Azərbaycan ədəbiyyatında sensasiya yaratmış bir əsər idi. Qeyd edək ki, Mövlud Süleymanlı fevralın 15-də insult keçirib və həmin gün kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirilib. Yazıcı fevralın 21-də axşam saatlarında müalicə aldığı xəstəxanada vəfat edib. Mövlud Süleymanlı bugün öz vəsiyyətinə görə Şamaxıda anasının yanında dəfn ediləcək.